bu münasib gündə böyük şəxsiyyət olub Əbüləəbbas Mübərrət. Bir dənə alimdir, deyir. Bir dəfə qərarlaşdım, gedim Dəlxanaya. Gedim orda kiladı bir görüm vəziyyətini. Dey, gəldim, dayandım bir dənə dəlinin yanında baxdım, gördüm ki bunu xüsusi bağlayıblar. Əlin, qolun elə zəncirləyiblər tip məna maraqlı gəldi. Dedi, gəldim buna qabaqdan belə baxdım, üzünü çevirdi sağa. Saqdan baxdım, çevirdi sola. Soldan baxdım, çevirdi o yana. Hardan baxdım, yenə üzünü çevirdi məndən. Mən buna təəccüblə baxıram. Axırda gördüm, bu bir dənə cümlədir bu dəli. Dedi, ilahi, o deyir. Dəlidir. Atanzuru men rabtu ve men hallu. Görsən kimin əlqolun bağlayıb, kim açıp buraxıb la. "Bolum deyir, mən bundan ibrət aldım." "İndi onun nə ibrət aldığı, nə mövzə götürdüyü özü bilər." Mən ona bir də nə hadisə xoxumuşdum. Peyğəmbər yolundan keçirdi. Baxta gördü cəmaət yığılıb birinə baxdı. Baxırlar ona. Peyğəmbər dedi səhabələrinə, "Orda nə görürlər, baxırlar ona?" Tutay peyğəmbər bir nəfər dəlidir, cəmaət yığılıb onun əl hərəkətlərinə baxır, ayaq hərəkətlərinə baxır. Peyğəmbər dedi, "Dələl o deyil ki, O dəli tərid, o ruh xəstədir. Dəli odur ki, axirətin dünyasına qurban verir. Dəli ona deyirlər ki, axirətin satır dünyanı götürür. Mənnəviyyətini satır ayaq altına qoyur, dünyanı götürür, dünyanı verir qabağa. O deyir, niyə budur? 70 ilə görə, 15 ilə görə əbədi yaşayacaq yerin dəyişir. Əbədi kimi gedib harda qalacaq? Onu buna ilə əvəzliyir. Xəbəri yoxdur ki. Bilmir özü də. Doğrudan bəzi vaqtlarda belə də uşağa verədləri, hərdən deyərlər sən məsələn uşağa əlində tutaq ki 100 manat puldur. Desən ki mən sənə 3 dənə pul verdim, sən o 100-ü ver mənə. Uşaq da da o götürür 100 manatı versə 3 də manat versin. Uşaq da sevinir ki mən çox qazandım. Böyüyəndə başa düşür ki yox, mən 97 manat itirdim. Və şeytan doğrudan həyatla belə oynayır hər dəfə. Ora bax, baxdı. Elə bilir uddu. Bura bax, baxdı. Orda otur, burda otur. Buna elə, ona elə axirət gedir burdan. Elə bilir udur. Birdə ayılır ki, udur, udurur.